Mənim adım Zavuddur, 23 yaşım var. Bu yaxınlarda İngiltərədə magistratura təhsilini bitirdim və vətənimə geri döndüm. Magistra təhsilimi İngiltərənin Bristol Universitetində aldım. Bunun üçün mən ən böyük rol IELTS imtihanı oynadı. Çünki IELTS imtihanı mənə nəinki xaricdə təhsil almağa, hətta xaricdə yaşamaq və xarici abuhavanı yaşamağa çox böyük bir rol oynadı. IELTS-i seçməkdə ən böyük bir məqsədim o idi ki, IELTS kompüterdə verilən imtihan deyil, IELTS kağız üzərində verilən bir imtihandır və o mənim üçün çox böyük bir üstünlük idi. Nəyə görə? Çünki mən üstünlük verirəm daha çox yazıya və daha çox kağızdan oxumağa, nəinki kompüterdə. Çox həyəcanlı oldum. İmtihandan qabaq da çox həyəcanlı idim ki, istəyirdim tez keçsin imtihan, baxın görüm nəticəsi necə olacaq. Həyəcanım imtihan özü çox yaxşı keçdi, çox asan keçdi. Amma həyəcanım da elə imtihanın ortasında həyəcanım bitdi və əsası odur ki, özümü rahat bir hiss etməyə başladım. İmtihandan sonra da nəticəmi qaydalar çərçivəsində əldə elədim və imtihandan çox razı qaldım. Əsası da odur ki, British Council-un əməkdaşları çox yaxşı bir, şəffaf bir şərait yaratdılar bunun üçün. IELTS mənim üçün ingilis dilini öyrənməsi üçün çox böyük bir baza, fundament yaratdı. Çünki IELTS sizə texnikanın düzgün yolunu öyrədir və əsas odur ki, çox söz ehtiyatınız olur. Və söz ehtiyatı ilə texnikanın bir yerdə işləməsi mənə həm işdə çox böyük köməkli yaradır, həm də ki, adi bir sosial həyatda ki, hansı ki, mən xarici insanlarla danışdığım zamanda da, çünki işdə də işlədiyin zamanda sən çox bir insanlarla danışırsan və o zamanda IELTS və o zaman ingilis dili və IELTS-in texnikaları sənə köməkli göstərir ki, daha profesional şəkildə özünü təqdim eləmək. İkinci ən böyük tövsiyəm olacaq ki, insanlar IELTS imtihanı verməmişdən qabaq fikirləşsinlər, hansı universitetə daxil olmaq istəyirlər, hansı universitetdə təhsil almaq istəyirlər və hansı universitet neçə IELTS balını tələb eləyir ki, sonradan və gələcəkdə səhv etməməkdən ötürü IELTS balına uyğun universitet seçsinlər. IELTS imtihanı verir və ingilis dili beynəlxalq səviyyədə yoxlanır.